Qlobal Bakı Forumu iştirakçılarının son görüşündən indiyə də beynəlxalq münasibətlərdə əsaslı dəyişikliklərin şahidi və bu da öz növbəsində dünya nizamı qarşısında çağırışları qoymuşdur. We are about to have the opening session of the 9th Baku Forum. Biz 9-cu Bakı Forumunun açılışına hazırlaşırıq. İllər keçdikcə bu tədbirin beynəlxalq əhəmiyyəti artır və o daha çox insanı cəlb edir. Qlobal Bakı Forumunun cəlb ediciliyi nədədir? Bir çoxlar deyir ki, onlar buranı kəşf edənə qədər Bakının necə möhtəşəm şəhər olduğunu bilmirdilər. Lakin özlüyündə forum məzmunu baxımından və ayrı-ayrı ölkələrin, regionların və əlbəttə ki, bütövlükdə planetin qarşısında duran problemləri həll etmək üçün əllərindən gələni etməyə hazır olan, eyni fikirli, xoşməramlı insanlardan ibarət dünya miqyasında bir ailə olmağın verdiyi qeyri-adi ab-hava baxımından zəngindir. Qlobal Bakı Forumunun bugünkü statusuna nəzər yetirdiyi də onun dünya səviyyəli nüfuzlu beynəlxalq təsisata çevrildiyini şahidiyik. 2013-cü ildən keçirilməyə başlayan forum 2020-ci ildə məlum pandemiya səbəbindən təxirə salınır. Lakin bu, iştirakçılar arasında münasibətlərə təsir göstərmir. Əksinə, platforma üzvlərinin sayı durmadan artır. 2021-ci ilin mayında videokonferans formatında keçirilən görüş əslində həm də qlobal çağırışa texniki həl cavabı idi. Ötən ilin noyabrında isə görüşlər artıq ənənəvi formada bərpa edilir. Forum iştirakçıların müxtəlifliyi baxımından çox cəlb edici və əhəmiyyətlidir. Burada dünyanın müxtəlif yerlərindən insanlar iştirak edir. Müxtəlif ölkələrdən görkəmli insanlar, eləcə də müxtəlif siyasi baxışları olan insanlar iştirak edir. Ona görə də Bakı Forumu müzakirələr, fikir mübadiləsi, sözsüz ki, beynəlxalq ictimaiyyət arasında dostluq və daha yaxşı münasibətlər məkanıdır. Müzakirələrin keyfiyyətini xüsusi vurğulamalıyam. Bu yenilənmiş gündəmdir. Yəni, biz əvvəlki dövrə aid problemləri deyil, bugün müzakirəsinə ehtiyac olan maniyələrdən danışırıq. Gələcəyi daha yaxşı qurmağa töhfə vermək istəyirik. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi şübhəsiz ki, beynəlxalq səviyyədə nüfuzlu təşkilatdır. Qlobal Bakı Forumunun fərqləndirici üstünlüklərinə gəldiyidə burada universal müzakirələrin təşkil olunduğunu göstərmək. Konferansın gündəliyinə daxil olan məsələlərə nəzər salaq. Qlobal təhlükəsizlik quruculuğunun yenidən nəzərdən keçirilməsi və sülh perspektivləri. Hazırki dövrdə enerji təhlükəsizliyinə təhdidlər. Ukrayna müharibəsi, müqavimət, qaçqınlar və yenidən qurma. Dəyişən Avropa və Qərbi Balkanların təhlükəsizliyi. Ərzaq təhlükəsizliyi, dünyada aclıq və yoxsulluq problemləri və s. Nizami Gəncəvi has become one of the most interesting and most powerful and most influential. Nizami mərkəzi ən güclü və ən nüfuzlu beynəlxalq təsisata çevrilib. And this is very important to be underlined. One of the most important and pressing challenges. Bu xüsusi vurğulanmalı məsələdir. Günümüzün çağırışları sırasında aclıq, səfalət, iqlim dəyişikliyi, pandemiya var. Pandemics like COVID-19. And this is very important to be understood. These discussions should open new possibilities, new opportunities, new thinking. Bu müzakirələr yeni imkanlar üfüq açmalıdır. Bütün regionlarda qlobal çağırışlara yeni yanaşma tətbiq olunmalıdır. Hurting not only directly the region but beyond. Thank you very much. Qlobal Bakı Forumu Prezident İlham Əliyevin himayəsi altında keçirilir. Zat aliləri ilə münasibətləriniz, dostluğunuz Qlobal Bakı Forumuna necə təsir göstərir? When we started to develop our bilateral relations, that was a different. Biz ikitərəfli əlaqələrimizi inkişaf etdirməyə başlayanda tarixin fərqli bir dövrü idi. İndi biz daha böyük problemlərlə üzləşmişik. Düşünürəm ki, onun qlobal arenada təsiri Azərbaycanın əhəmiyyəti baxımından gələcəkdə daha böyük əhəmiyyət kəsb edə bilər. Cənubi Qafqazdakı sabitlik, Xəzər regionundakı sabitlik, enerji təchizatındakı şaxələndirmə Azərbaycanı üstün mövqeyə çıxarıb. Düşünürəm ki, dostum Prezident İlham Əliyev daha böyük rola malik olacaq.
İştirakçıların tərkibinə baxdıqda görürük ki, burada milli və regional səviyyədə ictimai fikrə təsir göstərə bilən şəxslər var. Və onların sırasında təkcə siyasi və diplomatik nümayəndələr deyil, eyni zamanda akademik ictimaiyyətin nümayəndələri var. Bu da o deməkdir ki, Qlobal Bakı Forumu həm də akademik səviyyədə liderlik niyyətindədir.